Çətin relyefli dağlıq ərazidə avtoqəzada həlak olan hərbiçi Əliyev Talih Salihoğlunun nəşi doğulduğu Zərdab rayonunun Gödəşqobu kəndinə gətirilib. Onunla vida mərasimi keçirilib. Mərasimdə millət vəkili Jale Əliyeva, Zərdab rayon icra hakimiyyətinin rəsimləri, hüquq mühafizə orqanlarının əməkdaşları, eləcə də rayon ictimaiyyətinin nümayəndələri iştirak edirdilər. Vida mərasimindən sonra Talih Əliyev Gödəşqobu kənd qəbristanlığında dəfn olunub. Zərdab rayon icra hakimiyyətinin başçısı hərbiçinin tabutuna sarılmış üç rəngli bayrağı mərhumun atasına təqdim edib. Qeyd edək ki, mərhum Talih Əliyev 10 ilə yaxın idi ki, müddətdən artıq hərbi xidmət, hərbi qulluqçusu kimi Azərbaycan ordusunda xidmət edirdi. Vətənpərvər, çox gözəl, dosta dost idi, qardaşa qardaş idi, bacıya bacı idi, qardaşa qardaş idi. Xəbəriniz aldınız? Mənə xəbəri qardaşı dedi. Dedi, qardaşım şəhid olub, inanmadım. Torpaqlarımızın bütünlüyü uğrunda verdiyimiz minlərlə, on minlərlə şəhidimizin birinə çevrilir bugün Talih qardaşımız. Bayraqları bayraq yapan, üstündəki qandır, torpaq uğrunda ölən varsa vətəndir. Böyük vətənimiz naminə şəhid olan bütün qardaşlarımızın, bütün oğullarımızın ruhu qarşısında baş əyirik. Allah dövlətimizi, prezidentimizi, ordumuzu qorusun. Amin. Mən vətən yolunda şəhid olan Əliyev Talihin müəlliməsi olmuş, ona dərs demişəm. O uşaqlar içərisində çox mehriban, mərfətli, qanacaqlı bir oğul olub, heç kəs ilə işi olmayıb. Allah ona rəhmət eləsin, ailəsinə səbir versin, qəbri nurla dolsun. Qurban Vidadoğlu, Elgiz Abdurrahmanov, Aqil Əsədov, Dünya TV.